Təbii ki, mən bu prosesə Azərbaycan prezidenti olmaq üçün qoşulmuşam və prezident olmaqda da məqsədim gənclik illərindən Azərbaycan xalqı, Azərbaycan dövləti üçün nəzərdə tutum ideyalarımı həyata keçirməkdir. Biz bütünlükdə xalqımızın və millətimizin gələcəyi ilə bağlı həyata keçirmək istədiyimiz proqramı 3-4 şüar şəklində ifadə etmişik. O şüarlardan biri millətə sayğıdır. Millətə sayğı dedikdə biz nəyə nəzərdə tuturuq? Bilirsiniz ki, hər bir millət öz adı ilə adlanmaqdan fəxr duyur. 1936-cı ildə Stalin əmri ilə Azərbaycan türklərinin adı qadağan olunub və bu gün də Azərbaycan dövlətinin etnik çoxluğunu təşkil edən Azərbaycan türkləri öz adı ilə hallanmır və bizim öz adımızın özümüzə qaytarılmasına cəmiyyətdə ciddi bir müqavimət var. Mən prezident olaraq birinci növbədə Azərbaycan türklərinin adını öz qaytaracağım. İkinci, millətə hörmət deyəndə mən nəzərdə tuturam ki, Azərbaycan xalqının tarixinə bir tam kimi baxmaq, onun tarixinin qələbə tarixini ona təbliğ etmək və yeni nəsillə onların atababalarının apardığı o məşhur siyasəti əlaqələndirməkdir. Bugün Azərbaycanda yeni Azərbaycan partiyası belə hesab edir ki, Azərbaycan tarixi Heydər Əliyevlə başlayıb, Cəbhəçilər elə hesab edir ki, Azərbaycan tarixi Əlfəz Elçi bəylə başlayıb. Müsavatçılar elə hesab edir ki, Azərbaycan tarixi Məmməd Əminlə başlayıb. Halbuki Azərbaycan tarixinin şanlı səhifələrini yazan kişilərin sırasında Şah İsmayıl Xətai, Nadir Şah, Qacar Şah kimi çox möhtəşəm dünya miqyaslı insanlar olub və bu insanlara biz sahib çıxmadığımıza görə başqa xalqlar bizim tariximizə sahib çıxır. Mən prezident olaraq birinci növbədə Azərbaycan xalqının öz tarixini özünə qaytararam. Hörmətli seçicilər, millətə sayğı dedikdə mən birinci növbədə millətə yalan danışmamağı nəzərdə tuturam. Bugün Azərbaycan iqtidarı demək olar ki, Azərbaycanı yalanlarla idarə edir. Hörmətli seçicilər, iqtidarların birinci vəzifəsi idarə etdiyi xalqa hörmət eləmək, ona yalan danışmamaqdır. Azərbaycan iqtidarı demək olar ki, yalanlarla Azərbaycanı idarə edir. Mən bir fakt demək istəyirəm. Azərbaycan milli valyutası devalvasiyaya məruz qalmamışdan bir həftə qabaq Milli Bankın rəhbəri Elman Rüstəmlə soruşurlar ki, belə bir söhbət gəzir ki, milli valyuta devalvasiya olacaq. O deyir ki, bu yalandır, təxribatdır, belə bir şey yoxdur. Bir həftədən sonra manat devalvasiya olur və Azərbaycan vətəndaşları 10 milyard dollar ziyana düşür. Bir il ərzində Azərbaycan bankları qətiyyən Azərbaycan manatı ilə kredit vermirlər, ancaq dollarla kredit verirlər. Bunu da əsaslandırırlar ki, manat yoxdur. Amma həmin Elman Rüstəmov devalvasiyadan bir neçə vaxt əvvəl 800 milyon manat kredit götürür və devalvasiyadan sonra 1 milyard dollardan artıq qazanc əldə edir. Qazaxıstanda eyni ilə qazaq valyutası devalvasiya olmamışdan qabaq Nursultan Nazarbayev çıxır televizora. Qazaq xalqına müraciət edir ki, pullarınızı xarici valyuta hesablarına köçürdün, çünki biz devalvasiya edəcəyik. Və devalvasiya olur, Qazaq xalqı bir qəpək də olsun uduzmur. Azərbaycan xalqına, Azərbaycan məmurlarının Azərbaycan xalqına yalanı isə milyardlarla dollar Azərbaycan vətəndaşlarına ziyana salır. Mən yalan danışıramsa, sən burada deyə bilərsənmi ki, Azərbaycanda neçə adama siz subsidiya veribsiniz, neçə adama pulsuz ev veribsiniz və neçə adama da mebel veribsiniz. Siz deyə bir nəfəri deyə bilməz, onda yoxsulluğu necə adam qaldırırsınız və yaxud da işsizliklə bağlı. Bəli, Azərbaycanda bu il 1 milyon rəsmi statistikaya görə, sosial müdafiə fonduna daxil olan pullara görə 1 milyon 500 min iş yeri açılıb. Amma gedin, konkret olaraq həmin iş yerlərini yoxlayın, görün, doğrudan da Azərbaycanın iş yeri varmı? Yox. İş adamları sosial müdafiə fonduna pul keçirdirlər, amma faktik olaraq orada insanlar işləmir. Çünki onları məcbur edir ki, siz iş yerləri açmalısınız, iş yerləri açmaq üçün heç bir imkan yoxdur. Və beləliklə, dövlət büdcəsində müəyyən bir işsizliyin ardından qaldırması özünü əks edir, amma sosial həyatda vətəndaşlar yenə də işsiz qalır. Bu cürə xalqla yalan danışmaq, xalqı problemləri həll etmək əvəzinə, problemləri açıq şəkildə belə deyək, müzakirə etmək əvəzinə, üstünü örtmək və rəqəmlərlə, burada rəqəmlər deyilsin, təhsillə bağlı, idmanla bağlı. Azərbaycanda elm və təhsildən danışmaq gülüşdür. Çünki dünya standartlarına görə dövlət büdcəsində 2%-dən artıq elmə pul ayırmayan heç bir ölkədə elmdən inkişaf danışmaq olmaz. Prezident aparatının rəhbəri Ramiz Mehdiyev özü etiraf edir ki, son illər Azərbaycanda elmlər doktorların hamısı dövlət məmurları, komitə sədrləri, Yeni Azərbaycan Partiyasının rəhbərləridir.
akademiyada illərlə əziyyət çəkən, çox ciddi elmi işlə görən insanlar isə elm pilləsində bir adım irəli gedə bilmirlər. Siz nədən daha, hansı təhsildən, hansı idmandan daha, gedib xaricdən idmançılara gətirirsiniz, onlar da gedirlər, topik içirlər, sonra da məlum olur ki, Azərbaycan əldə etdiyi nailiyyətlər hamısı ləğv olub. Hansı siz idmandan, hansı sağlamdan danışır, Azərbaycanda gənclər arasında birincili vərəm xəstəliyi nə qədər inkişaf edir? Hansı idmandan danışırsınız ki, Azərbaycan əhalisinin boy artımı dünyada ən aşağı səviyyələrdən biridir? Əgər doğrudan da sizin düşündüyünüz kimi Azərbaycanda idman varsa, gərək bizim gənclərimiz boy buxununa görə, duruşuna görə, baxışına görə seçilsin. Baxın, çıxın küçəyə, baxın, görə cavan-cavan uşaqların hamısı beli bükülüb. Ona görə də əgər bir problem varsa, bunu xalqa açıq demək lazımdır. Bax, bizim pulumuz yoxdur, bunu eləyə bilmirik, düşmən bunu qoymur, o bunu qoymur. Amma yalandan demək ki, biz yoxsulluğu ləğv edirik, işsizliyi ləğv edirik və ortalıqda da yoxsullar, dilənçiləri məruz qalır, ölkəni tərk edir və yaxud da ölkədə. Bu il mart ayının 20 günündə 2000 cinayətkarlıq faktı qeyd olunur. Bunu Daxili İşlər Nazirliyinin rəsmi bəyanatından deyirəm. Yoxsulluq olmayan yerdə cinayətkarlıq necə ola bilər? Hörmətli seçicilər, hakimiyyətin əsas vəzifəsi xalqın qayğısında, kütləvi şəkildə xalqın qayğısında qalmaqdır. Bugün Azərbaycan xalqının istifadə edə biləcəyi çimərliklər, meşə sahələri, dağ zonaları məmurlar tərəfindən zəbt olur, vətəndaşlar ora buraxılmır. Hətta bu azmı kimi şəhərin özündə də vətəndaşlar sıxışdırılır. Məsələn, Həzə Aslanov metrosunun yaxında Məhəmməd Hadi küçəsində kvadratda deyən ərazidə 300 ailənin yaşadığı bir yerdə kiçicik bir bağça var. İş adamları indi o yenidən bina tikməsidir və belərin də vətəndaşların havasını demək ki, əlindən alırlar. Mən prezident olaramsa, birinci növbədə vətəndaşların hüquqlarını qoyuram və onların istirahatın, kütləvi istirahatın qayğısına qalaram.